Salam əziz dostlar. E, mən YouTube kanalımda istərdim biologiyadan müəyyən sualların izahını və məsələlərin həllini paylaşım. Bu düşünürəm ki, abuneytlərə müəyyən bir dəstəyim ola bilər. E, burada mən ilkincə sinir sisteminə bağlı bir məsələdən başlayıram. Sinir sistemi e, qeyd etdim ki, demin ikinci hissəsindədir. Belə bir məsələ var, 87-ci məsələni görürsüz. Və bu məsələdə deməli başqın yarımkəlləli qabığında neçə cinsi xromosom olduğunu soruşur. Yəni məsələ aydındır, oxuya bilərsiz, məlumat ala bilərsiz məsələdən. Həlli qaydasını burada qeyd eləmişəm. Deməli, məsələdə göstərilir ki, sol hissədə 10 milyard hüceyrə sinir impulslarının ötürülməsində iştirak edir. O da belə çıxır ki, biz başpin yarımkürələrin qabının sol və sağ hissiyə ayrılmışı da. Yəni solda 10 milyarddsa, sağda da biz 10 milyard götürürük. Və burada da mən qeyd eləmişəm, deməli cəmi olacaq 20 milyard. Yəni sinir pulsuzun ötürülməsində iştirak edənlə söhbət gedir. Və əgər iştirak edirsə, deməli bunlar neyrondur. Biz də bilirik ki, sinir sistemi tək neyronlardan ibarət deyil, həm də onların ətrafında onlardan 10 dəfə çox olan pik hüceyədən ibarətdir. Və bunu nəzərə alaraq biz ə, əgər 10 milyard neyron nəzərdə götürmüsüksə, deməli 100 milyardda belə çıxır ki, p hüceyədədir. Yenə 100 milyardda soldadır, onda 100 milyardda sağdadır. Buna uyğun olaraq cəmlədik 200 milyard. Və burdan da soruşur ki, neçə cinsi xromosom var? Cinsi xromosom bütün hüceyrələrdə var. Və biz bilirik ki, insanda 46 xromosom var. Onun bir cütü cins xromosomdur. Yerdə qalan deməli 44-ü isə autosom xromosomdur. Əgər bütün hüceyrələrdə varsa, onda biz e, avtomatik olaraq neyronla, peki, ilk öncə cəmləyirik, elə 220 milyard. Və 220 milyardda əgər biz e, tənasüb qaydası ilə götürsək, məsələn, yaza bilərik ki, məsələn, bir e, hüceyrədə 2 e, cins xromosom, onda 220də x. Onda bu ə, cavab çıxacaq, cavab olacaq 440 milyard.